بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله. Əmmə bəd. Yəni, sual verilir ki, müsəlman kişiyə qırmızı maşın sürməsi olarmı və nələr qadağadır? Qırmızı maşının qadağ olması haqqında və ya qırmızı miniyin qadağ olması haqqında yəni bir şey bilmirəm, yəni hansı ki bundan çəkindirir, qadağ edir. Qırmızı paltar haqqında qadağalar var, ümumiyyətlə. Və hətta paltarın özündə də ixtilaf var. Yəni, hədislər gəlmişdir. Qırmızı rəngi qadağa edən, qırmızı rənglə paltar qadağa edən və həmçinin bunun icazəli olduğunu bildirən də digər hədislər var. Və hədislər yəni cəm olunduqdan sonra arada olan, yəni ziddiyyət aradan qalxır. Yəni, o görə də daha racih olan görüş, daha yaxın olan görüş hədislərin cəm olunmasıdır. Yəni, İbn Həcər Rahimullah Fəthülbəri 8-ə yaxın görüş gətirir bu barədə. Amma daha yaxın olan isə qırmızı rəngdəki paltarın geyinməsi icazəlidir. Əgər xalis deyilsə, başqa rənglərindən qarışığı varsa, amma xalis qırmızı isə Peyğəmbər s.ə.v-in nəhyinə görə icazəli deyil, qadağandır. Və hədislər aşağıdakılardır. Xalis qırmızı haqqında Bəra ibn Azib radiyallahu anhına gələn rəvayətdə Nəhənə nəbiyyü s.ə.v anil məyəthir əl-humr vəl-qəsi. Yəni, Peyğəmbər s.ə.v yumuşaq, qırmızı döşəklərdən çəkindirdi. Vəl-qəsi isə nədir? Yəni, qarışıq, ipək olan paltardan. Və İbn Abbasdan gələn rəvayətdə isə Nuhitu ani thubil əhmar. Mənə qırmızı rəngli paltar qadağan edildi. Və qızıl üzük və bir də rükuda olduğum halda Quran oxumaq. Və icazə verən hədislər isə Hilal ibn Amir, o da atasından rəvayət edir, deyir ki, Ra'aytu Rasulallah sallallahu aleyhi və səlləm biminə yaxtubu alə bəğlə və aleyhi burdun əhmər və aliyyun əməməhu yuabbir. Peyğəmbər sallallahu aleyhi və səlləmi minada qatırın üzərində xütbə verdiyini gördüm və onun üzərində qırmızı paltar, plaş formasında bir paltar var idi və Əli isə, radiyallahu anh, onun qabağında onun sözlərini çatdırırdı insanlara. Və Bəra ibn ikinci hədisdə Bəra ibn Azib radiyallahu anhına gəlir. Deyir ki, kənə Rasulullah sallallahu aleyhi və səlləm marbu'an mutavassit al-qami və qad raitu fi hüllətin hamra ləm ara şeyən qat əhsənə minhu sallallahu aleyhi və səlləm. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, orta boylu idi və onun üstündə qırmızı hüllə, yəni paltar var idi. Hüllə çox vaxt, yəni izar və ridaya deyilir. Yəni, iki paltara hüllə deyilir. Və ondan gözəl başqa bir şey görməmişdim. Yəni, sahabə bunu deyir. Və həmçinin Beyhaqda gəlir. Ənəhu aleyhissalatu vəssalam kənə yəlbəs yovməl əydi burdətən həmra. Peyğəmbər s.ə.v. yəni bayram günü qırmızı paltar geymişdi. Və burada hədistə gələn hüllə və həmçinin burda sözündən nəzərdə tutulan qırmızı rəngdə olan qara və yaxud da yaşıl rənglən qarışığı olan qırmızı idi. Nəyə görə qırmızı adlanmışdı? Ümumiyyətlə, rəngin çoxusu qırmızı olduğuna görə. Yəni, qıraqdan, kənardan baxıldığı zaman qırmızı görsənir, amma yaxınlaşanda, yəni onda başqa rənglər də var. Ağ, qara və yaxud da yaşıl. Yəni, bu görüş İbn Həcər Rahimullahın görüşüdür. İxtiyarıdır, seçimidir, Fəthülbəri də gətirir və həmçin İbn-i Qeym Rahimullah da yəni bu görüşdədir, yəni qırmızı rəng paltar icazəlidir, əgər xalis deyilsə, xalis deyilsə. Və bəzi alimlər deyirlər ki, yəni hüllə, o hədisdə gəlir hüllə olmaz, hüllədə yəni iki paltardır, rida aşağı yuxarı, rida və izar.
ikisi birlikdə qırmızısa olmaz. Yəni indiki dövrdə də şalvar və köynək geyinilirsə, ikisi həm şalvar, həm köynək qırmızı olmaz. Əgər onlardan biri başqa rəngdirsə, yəni bunu da icazəli görənlər var. Deməli məsələ də ixtilaflıdır. 8 görüş var. Daha yaxın olan isə, yəni xalis deyilsə, yəni icazəli, doğrusunu Allah bilir. İxlasla.com saytı tərəfindən təqdim olundu.